Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ve sellem ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve men tabi'ahum bi ihsanin ila yevmiddin. Amma ba'd. İmam Seffarinin rahimahullahu teala Gıza'ul Elbab adlı kitabından bazı yerleri okumaya devam edirik. Ve İmam Seffarini bir başlıkta sübh namazından sonra və həmçinin əsr namazından sonra yatmağın məkruh olması barəsində danışır. Və ilk olaraq buyurur ki, insanın sübh namazından sonra, yəni fəcr namazından sonra yatması məkruhdur. Çünki həmin ərəfədə insanların arasında ruzi bölgüsü aparılır. Yəni Allah Taala həmin vaxtı insanların ruzisini bölüşdürür. Və belə olan halda insanın həmin vaxtı yatması doğru deyil. Və rəvayət olunur ki, İbn Abbas radiyallahu ta'ala anhumə öz oğlunun sübh namazından sonra yatdığını gördükdə ona buyurur ki, Ətənəmu fissa'ati ləti tuqassamu fihəl ərzaq buyurur ki, qalx ayağa, sən ruzilərin bölüşdürüldüyü bir vaxtda mı yatırsan? Və həmçinin İmam Səffərini buyurur ki, Və ən bəğd-i təbi'in ənəl ərdə təuccu min nəvmil alimi bə'də salatil fəcr. Bəzi tabiinlərdən rəvayət edilir ki, Yer üzü sübh namazından sonra yatan alimdən ötürü lərzəyə gəlir. Və zəlikə li ənnəhu vaqtu tələbir rizqi və səyi fihi şər'an və urfən indəl uqələ. Çünki həmin vaxt, yəni sübh namazından sonra insanların ruzi dalıca düşdükləri bir vaxtdır. Və bu həm şəriət yönündən və həmçinin ağıl sahibləri qatında örf yönündən sabit olan bir şeydir. Və bir hədisdə gəlir ki, Allahümme barik li ümmeti fi bukuriha. Allahım ümmetime onların erken vaxtlarını bərəkətli et. Və həmçinin Ömər radiyallahu ta'ala anhu buyurur ki, İyyakum ve nevmetel gada. Fe innaha mabkharatun majfaratun maj'ara. Sübh namazından sonra yatmaqdan həzər edin. Çünki o insanın ağzında pis qoxu əmələ gətirir. Və həmçinin də onun cinsi gücünü zəiflədir, yəni onda cinsi zəifliyə əmələ gətirir və həmçinin onun bağırsaqlarını qurudur, yəni insanda qəbzlik yaradır və bu sübh namazından sonra yatmağın fəsadlarıdır. Ha belə buyurur ki, insanın əsr namazından sonra da yatması məkruhdur və sonra buyurur ki, فَإِنَّهُ يُخَافُ عَلَى عَقْلِ مَنْ نَامَ فِي تِلْكَ السَّاعَ Həmin ərəfədə, yəni əsr namazından sonra yatan insanın ağlını itirmə qorxusu var. İmam Əhməd rahimehullah təala buyurur ki, "Yukrahu an yanama ba'da'l asr, yukhafu ala aqlihi." İnsanın əsr namazından sonra yatması məkruhdur. Çünki insan həmin ərəfədə yatarsa, onun ağlını itirməsi qorxusu var. Zəif isnadlı bir hədisdə Əbu Ya'la Müsnəd kitabında Ayşə rədiyallahu təala anha rivayet edir ki, Allahın Rəsulu sallallahu aleyhi ve sellem buyurmuşdur: Mən nəmə bə'dəl əsr fəxtulisə əqluhu fələ yəlumənnə illə nəfsə. Kim əsr namazından sonra yatarsa və nəticədə ağlını itirərsə, bu halda yalnız özünü qınasın. Və daha sonra müəllif qeylulə yuxusu haqqında danışır və bunun müstəhəb olduğunu bəyan edir. Qeylulə yuxusu isə insanın günorta vaxtı, yəni zöhr namazından sonra yatmasıdır. İmam Əhmədin Rahimehullah Teala oğlu Abdullah buyurur ki: "Kana abi yanamu nisfan nahar şitaen kana au sayfa la yad'uha ve ya'khuduni biha." Atam ister qışda, istərsə də yayda günorta vaxtı yatardı, dincələrdi. Yəni bunu tərk etməzdi və mənə də bunu tövsiyə edərdi. Həmçinin Ömər bin Xattab radiyallahu anhu buyurur ki: "Qilu fa inna şeyatin la yaqil." Günorta vaxtı dincəlin, çünki şeytanlar günorta vaxtı dincəlmirlər. Ən-Nihaya kitabının müəllifi buyurur ki, Əl-qeylulə əl-istirahatu nisfən nəhar və in ləm yəkun məhə nəvm. Qeylulə günorta vaxtı istirahat etməyə deyilir. Yəni insan günorta vaxtı yatmasa da onun istirahat etməsi qeylul adlanır. Xəllal rəvayət edir ki, Ənəs ibn Malik radiyallahu anhu buyurmuşdu. Sələsun mən dabətəhunnə fəqəd dabətə savm. Üç şey var ki, insan onu
tənzimləyərsə, yəni yoluna qoyarsa və ona əməl edərsə, onun orucu da doğru dürüst olar. Buyurur ki, Mən qalə və təsəhərə və əkələ qəblə ən yaşırab. Kim gün orta vaxtı dincələrsə, ha belə səhərlər sahur edərsə və içməzdən öncə bir şey yiyərsə, öz orucunu doğru dürüst şəkildə tutmuş olar. Və Cəfər ibn Muhammed atasından belə rəvayət edir. Nəvmətu nisfin nəhər təzidu fil əql. İnsanın gün orta vaxtı yatması onun ağlını artırır. Və İbn Məcənin rəvayət etdiyi bir hədisdə Abdullah ibn Abbas buyurur ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm belə demişdir. İstəinu bi ta'ami səhər alə siyamin nəhər vəl qeylulati alə qiyamin leyl. Gün orta orucu üçün səhər yeməyindən istifadə edin. Gecə qiyamı üçün isə, yəni gecə namazı üçün gün orta istirahətindən istifadə edin. Əl-Ədəbul Kubra kitabında müəllif buyurur ki, Zahiru mə zəkərəhul əshəb ənnən nəvmə bin nəhər lə yukrəhu şər'an şitəən və lə sayfə liədəmi dəlilil kərahəti illə bə'dəl əsr. Əshabımızın qeyd etdiyinə əsasən üstün olan odur ki, insanın istər qışda, istərsə də yayda şəri yönlən gün orta vaxtı yatması məkruh deyil. Çünki əsr namazı istisna olmaqla bunun məkruh olduğuna heç bir dəlil yoxdur. Ey və bə'dəl fəcri, həmsin buyurur ki, fəcr namazından sonra da yatmaq məkruhdur. Yəni, müəllifin qeyd etdiyi kimi, fəcr namazından sonra da yatmaq məkruhdur. Həmbəli əshabına görə insanın gün orta vaxtı, yəni zöhr namazından sonra yatması, qeylulə etməsi müstəhəbdir. Və rəvayət edilir ki, Ömər radiyallahu ta'ala anhu Şama gəldikdə Muaviyənin kökəldiyini görür və buyurur ki, ey Muaviyə, bu nədir? Yoxsa sən sübh namazından sonra mı yatırsan? Yəni, sübh namazından sonra yatması onun kökəlməsinə səbəb olur. Və o da buyurur ki, ey möminlərin əmiri, Allah Taalanın sənə öyrətdiyi elmdən mənə də öyrət. Və daha sonra müəllif yuxunun üç qismdən ibarət olduğunu deyir və həmçinin yuxunun əxul məut olduğunu deyir. Yəni, ölümün qardaşıdır. Yəni, ölümə bənzəyən bir əhvaldır, haldır. Buyurur ki, qalə bə'dül üləmə ənnəvmu ələ sələsəti əqsəm nəvmətul xurq və nəvmətul xalq və nəvmətul xumq. Buyurur ki, alimlər yuxunun üç qismdən ibarət olduğunu demişlər. Birinci, nəvmətul xurq, yəni insanın sübh namazından sonra yatmasıdır. Və nəvmətul xalq, Allah Rəsulunun sallallahu aleyhi və səlləm ümmətinə əmr etdiyi yuxudur və bu da gün orta vaxtı, yəni zöhr namazından sonra istirahat etmək, yatmaqdır. Və rəvayətdə də gəldiyi kimi qilu fə innə şəyatinə lə təqil istirahat edin çünki şeytanlar istirahat etmir xumq yuxusu isə əsrdən sonra olan yuxudur lə yənəmuhə illə səkran əv məcnun bunu yalnız ya sərxoş insan yaxud da ağılını itirmiş insan yatar və buyurur ki insanın sübh namazından sonra yatması onun bədəninə çox zərər verir və həmçinin onun sümüklərini, oynaqlarını boşaldır. Yəni, insanın ölvaylığına səbəb olur. Əli ibn Əbi Talib radiyallahu anhu buyurur ki, Minəl cəhli ənnəvmu əvvələn nəhər və dəhiku min qeyri əcəb və l-qailətu təzidu fil əql. İnsanın sübhdən sonraki vaxt yatması onun cahilliyindəndir və həmçinin təəccüblənmədən gülməsi onun cahilliyindəndir. Lakin insanın zöhr namazından sonra dincəlməsi onun ağlını artırır. Və Abdullah ibn Şibrəmə buyurur ki, Nəvmu nisfin nəhər yə'dilu şurbətə dəvə, yəni fi sayf. İnsanın gün orta vaxtı zöhrdən sonra yatması, dincəlməsi dəvə dərmana bərabərdir. Yəni yay vaxtı dəvə dərmana bərabərdir. Və daha sonra müəllif buyurur ki, Ən-nəvmu əxul məud. Yuxu ölümün qardaşıdır, yəni ölümə bənzər bir haldır. Vəlilə lə yənəmu əhlül cənnə. Bu səbəbdən cənnət əhli yatmaz. Vələkinnəhu cu'ilə li əcli rahatil bədən, li yənhadal insanu bə'dəhu ilə ta'ati rabbihi, fəqaliluhu xayrun min kəsirihi. Lakin Allah Ta'ala bu yuxunu, yəni insan üçün bu yuxu, onun bədənində bir rahatlığın əmələ gəlməsindən ötürü edilmişdi. Və insan yatandan, dincələndən sonra qalxıb, bunun ardından öz Rəbbinə itaat edir.
Ve sonra buyurur ki, insanın az yatması onun çox yatmasından daha xeyirlidir. Və rəvayət edilir ki, İsa Məsih aleyhisselam buyurmuşdu ki, Xuluqani əkrahuhuma ennavmu min qeyri səhər və dəhiku min qeyri əcəb və səlisətul uzma iqcabul mar'i bi əməlihi. İnsanda iki xislət vardır ki, ondan xoşlanmıram. Birinci, yorğunluq, yuxu olmadığı bir halda yatmaqdır. İkinci isə təəccüb doğuracaq bir şey olmadığı halda gülməkdir. Buyurur ki, üçüncü isə daha da acınacaqlıdır. Bu isə insanın öz əməli ilə qürrələnməsidir, öz əməlini bəyənməsidir. Və Davud əleyhissəlam öz övladı Süleymana tövsiyə edərək buyurur ki, İyyəkə və kəsrətən nəvm, fəinnəhu yufqirukə ilə əhtəcən nəsu ilə əməlihim. Çox yatmaqdan həzər el. Çünki insanlar əməllərə ehtiyac duyduqları halda o səni yoxsul hala salacaq. Loğman isə öz oğluna tövsiyə edərək buyurur ki, İyyəkə və kəsrətən nəvmi vəl kəsəli vəl dacar, fəinnəkə ilə kəsiltə, ləm tuəddi haqqan və ilə dacirtə, ləm tasbir alə haqq. Ey övladım, çoxlu yatmaqdan, tənbəllikdən və usanmaqdan, bezikməkdən həzər et. Çünki sən tənbəllik göstərəcəyin zaman haqqı yerinə yetirməyəcəksən. Usanacağın, bezikəcəyin zaman isə haqqı səbir etməyəcəksən. Həmçinin Süleyman aleyhissələmin anası onu tövsiyə edərək buyurmuşdur ki, Ya buney, lə tuksir minən nəvm, fəinnən nəvvəm yəciu yəvməl qiyaməti müflisə. Ey oğlum, çox yatma. Həqiqətən də çox yatan insan qiyamət günündə müflis halda gələcək. Vəlhəmdülilləhi Rabbil ələmin.